Deməli, şəhid ailələrinin elə bil ki, dərdinin üstünə dərd gəldi. Bu, Vahid Mustafayevin Aynet Şirkətlər qrupunun çəkdiyi 20 yanvar haqqında film. Bu tək qara yanvara ləkə deyil, bu bütün Azərbaycana ləkə gətirdi bu film. Bu insanlar Azərbaycanın azadlığı, demokratiyası uğrunda həlak olublar. Onların qanı üstündə hər şey qurulub. Birinci o filmi çəkəndə orada iştirak məsləhətçilər olmalı idi. Qazilər, şəhid ailələri, o günün iştirakçıları. Onlardan heç kimin sözünü eşidilməyib. Orada heç bir məsləhətçi yoxdur. 20 yanvarla əlaqəsi olan insanların heç bir orada iştirakı yoxdur. Biabırçı şəkildə o film çəkilib. Orada Larisa Mamedovanı, o uşağın, atası da onun əlidir, 20 yanvar əlilidir. Biabırçı şəkildə göstəriblər. Orada göstəriblər ki, o günü oturublar, yiyib, içiblər, sonra avtomatla götürüblər, çıxıblar. Kim yiyib, içib, nə içkili? Şəxsən mənim atamın 56 yaşı, 57 yaşı yox idi. O ömründə nə içki içmişdi, nə də siqaret çəkən bir insan idi. Mənə indi, tək mənə yox, bütün şəhid ailələrinə, hamımızın bir, necə deyimi, bilirsiniz, insanı parçalayır ürəyimizi ki, sən bizim şəhidlərimizi biabır eləmisən. Biz istəyirik ki, onu məhkəməyə verik. Biz istəyirik ki, o filmə qadağa qoyulsun. O qadağa qoyulsun. Nə qədər şəhid ailəsi o filmin təqdimatında ağlayıb, istəyiblər ona yaxınlaşsınlar. Larisanın batısı görüb, dayanıb qıraqda o uşaq nə qədər ağlayıb, şəhid anaları orada ki, bizim şəhidlərimizi biabır eləyib. Azərbaycanı qara ləkə yaxıb o. Şəhidləri qara ləkə yaxıb. Biz onu mütləq məhkəməyə verəcəyik. Mütləq və mütləq. O film qadağa olunmalıdır. Vahid Mustafayev bizim hamımızdan üzr istəməlidir çəkdiyi o biabırçılığa görə.